Akşamdan akşama başladı. MTV'de akşam şovu. Mikail'in teklifinde akşamdan akşama. Akşamınız xeyir olsun, dəyərli tamaşaçılar. MTV-dəyik. Yenə mən Mikail Güləddinoğlu. Axşamdan axşama şousuyla sizləri salamlamağa gəlmişəm. Firdosi qardaşı var olsun. Haru bir instrumental ansamblı yenə bizlərlə bərabərdir. Eyni zamanda MTV kollektivi, bəli, görünməyən tərəf, görünən tərəfsə mənəm var olsunlar hər biri və bu gün də bir-birindən gözəl mahnıları dinləyəcəksiniz. Seygahı ilə, muğamı ilə, hansı ki elə qonaqları dəvət etmişik ki, onların hər birinin ifasından səslənən o gözəl mahnılar sizin sözün əsr mənasında ürəyinizdən xəbər verəcək. Və təbii ki, mən qonaqlarımızı bir-bir dəvət edəcəm. Və qonaqlarımızdan biri də tıxacdadır. İndicə zəng edib ki, tıxacdayam, dedim, gəl, narahat olma, digər qonaqlarımız buradadır. İlk qonağımı mən dəvət edəcəm ki, necə gəlib yoxsa Xamis? Bəli, ilk qonağımızı mən dəvət edəcəm ki, illər bundan öncə görkəmli münsiflər qarşısında o, belə deyək də, öz imtihanını verdi avazıyla. Gözəl mahnılarıyla, xalq mahnıları, bəstəkar mahnıları, eyni zamanda muğamı, seygahı söylədiyim kimi və belə deyək də, hər oxuduğu mahnı bir iz sala bildi ki və bu günləri o muğam ifaçıları arasında, xalq ifaçıları, xalq mahnılarını ifa edənlər sırasında məhz bu gündə Nişanə Baxşova söyləyəndə hər kəs bilir kimdən söhbət gedir. Nişanə Baxşova, xoş gəlib, səfa gətirir. Axşamın xeyir olsun, Nişanə. Xoş gəlmişsən. Axşamınız xeyir olsun, hər kəsin axşamı xeyirli olsun. Təşəkkür edirəm, var olası dəvətiniz üçün. İnanın, çox xoş oldu. Təşəkkürlər və bir neçə ay bundan öncə sən yenə bizim qonağımız olmuşdun. Bəli, bəli, haradasa bir ay bundan öncə. Bir ay bundan öncə qonağımız olmuşdun və həmin vaxtda da efir boyunca bir gözəl ifa etdin, muğam da ifa etmişdin, seygah idi də deyəsən. Seygah da ifa elədim, məhəbbət, Allah rəhmət eləsin, məhəbbət müəllimin bir gözəl mahnı var, hər kəs onu məndən istəyir təbii ki, bu verilişdən sonra, yəni ona ifa eləmişdim, o gözlərə baxmaram. İndən belə o gözlərə baxmaram. Bəli, bəli. Bugün yenə səsləndir. Səsləndirmi? Valla, səsləndir. Amma sizdən bir xahişim var, siz də şiir deyəcəksiniz. Mütləq şəkildə olacaq, irəliyən dəqiqələrdə o gözəl havasını eşidəcək, bir daha xoş gəlmişsən. Digər bir qonağımızı mən dəvət edəcəm ki, əslində, belə deyək də, bizim canımızda, Azərbaycanımızın hər tərəfinə, qurban olum, hər tərəfi bizə əzizdir, doğmadır və mən hər dəfədə o cənubda, eyşənliklərində olanda o adlar ki, var ki, söylüyürlər ki, məsələn, bizim toyda filan kəsdir, bizim toyda filan kəs ifa eləyəcək, o adamın adı çəkiləndə də bilirsən ki, böyük təntənə var, böyük çalçağılı var. Niyə? Çünki sözün əsr mənasında hər oxuduğu mahnıya can yandırır. Öz mahnıları da var ki, verilişdən öncə artıq mən o informasiyanı ondan almışam ki, ondan icazəsiz bizim tanıdığımız çoxları götürürlər, ifa edirlər. Və ifa edəndən sonra həmin kəs, indi dəvət edəcəyim kəs, söylüyür ki, bəs mənim oxuduğum, yəni mənə aid olan mahnıları siz niyə ifa edirsiniz? Söylüyürlər ki, bəli, ürəyimiz istədi, oxuduq. İndi görək, hansı reaksiyanı əslində onlara qarşı söyləyib, onu da biləcəyik. İlk dəfədir ki, Mikailin şousunda bizim Rəhim Seylov qonaq gəlib. Xoş gəlib, səva gətirib, buyursun. Xoş
bura gəl, bir-birimizə yaxın olaq. Süngərli mikrofonu da götür. Xoş gəlmisən, Rəyin. Gör, bir dən qalmaqal sala bilirsin. Yox, yox, qalmaqal deyir ki, həqiqətdir. Buyur, xoş gəlmisən. Hər vaxtınız xeyir olsun. Bütün bizi izləyənləri salamlayırıq. Mikayılcan, sənə çox sağ ol deyirəm şəxsən. Ümumiyyətlə, Azərbaycanda nə qədər sənin proyektlərin olub, hamısı uğurlu olub. Təşəkkürlər. Yəni, buna şübhə yoxdur. Musiqiçiləri mənlə yanaşı qəşən, səsi gözəl Nişana xanımı da salamlayıram. Və dəvətə görə, Mikayılcan, çox sağ ol. Ən çox da əziyyəti çəkən Hamiz qardaşım da. İndi Hamizin adını mən qeyd eləməsəm, insafsızlıqdan olacaq. Ya, mən ümumiyyətlə, hər dəfə söylüyür ki, mənim adım isə, mən ödənişlə çəkirəm onun adını. Amma bu dəfə eybi yox. Buyur, buyur. Yox, bayaqdan eşidirdim, nə deyirdin. Əslində, valla, bilmədim, nətər o cümlələri, nətər düzüb qoşdun elə ani. Bu, əslində, bu profesionallıq babudur da. Məndə icazəsiz, nə bilmə, alamı... Ağlamı qatdırıb. Ya, ağlamı qatmadım ha. Gəl belə eləyək də. Yox, oxuyumlar, halal xoşları olsun. Yox, bildimi, bildim. Amma hər kəsin oxuduğu... Məsələn, mən şeir yazan deyiləm də, ara sıra ürəyimdən gələnləri yazıram. Çünki elə şairlərin şeirlərini mən söylüyürəm ki, mən bugün durub, mən şair kimi şeir yazıram desəm, məni qınıyarlar. Çünki mən Ramiz Rövşəndən şeir söylüyürəm burada. Bəxtiyar Vahabzadədən şeir söylüyürəm burada. Yəni, Məhməd Hüseyin Şəhriyardan şeirlər söyləmişəm. Mən də indi durum deyim ki, mən şairəm. Yox. Amma, belə deyə, mənim müəyyən yazdığılarımı da eşidəndə ki, el şənliklərinin birində digərləri söylüyürlər və yaxud da efirlərdə və mənə demirlər, bu mənim özümə pis gəlir və mən buradan bilirlər kimlər deyirəm. Zəng eləyirəm, çox agresiv şəkildə. Deyirəm ki, qardaş, mənim şeirimi filan efirdə söyləmişsən, deyir söyləmişəm. Dedim, onda mənim niyə adımı çəkməmsən. Çünki o mənimdir də, qardaş. Sənin də populyar bir mahnın var. Bilirsən, hansı mahnını söyləyir. Deməli, ilk öncə dedim, amma Talış mahalından qucaq dolu hamıza salamlar gətirmişəm. Bizim izləyənləri, bizim istər Şirvan bölgəsi, Qarabağ bölgəsi fərq eləməz. Onsan Azərbaycan cənnətin bir güşəsidir. Biz, bizə aid olanı ki, aldıq Qarabağı. Bizim Ali Başkomandan Mehriban xanımla Şuşaya daxil olanda, o... Talış öz qanını böyük hərflən divara yazmışdı Talış. Mənim o mahnım da Talış yatan pələngidir. O mahnı elə o, elə bir-birini tamamladı. İndi mən durum kimlərin sağdan çəkim, mən biraz lovqalıq olur, onu bütün müğənilər oxuyur. Yo, aydındır da. Bax, oxuyanda səndən niyə bəs demirlər ki, qardaş, sənin mahnı. İndi neynim, burdan mən Elçin qardaşıma deyim ki, niyə oxumusam? Elçin Hüseyin olaraq. Emin qardaşıma deyim ki, niyə oxumusam? Hansı Emin? Yox, familiyaları ola bilsin, mənim yadımda da öyle, yəni çoxdur da. Bizim Respublikamızın əməkdar artısı, hər kəsin sevimlisi Yusuf Mustafayev. Yusuf Mustafayev də ifa edir. Burada nə işidir bizim axsaqalımızdır, canımız, ciyərimizdir. Valla, mən inanmıram Azərbaycanda elə bir oxuyan tapılsın ki, onu ifa eləməz. Yax, bəs sənə niyə zəng eləmirlər, demirlər, sən də inciyirsən. Yox, mən incimirəm. Əslində, möhrün vurmuş, sənətində öz sözünü demiş oxuyanlar. Yəni, oxuyanda nabarut əksinə mənə ləzzət eləyir. Amma mən bir Allah şahiddir. Məsəl üçün, bugün bizim dəyərli sənətkarım, sənin də dostun olmuş, Allah qəni-qəni rəhmət eləsin Balaoğlan Əşrəfov. Allah rəhmət eləsin. Mən indiyə qədər onun repertuarından rəsmi heç nə oxumamışdım. Amma əllərim əlinə dəymir. O həmən o əsərdir, o. Sevdan Məhmədliyinin yaratdığı böyük bir əsər. Mən o mahnına müraciət eləndə ilk öncə birinci Elşən qardaşımızı yığdım. Elşənə söylədim. Hə, birinci Elşənə, hə, zəng elədim. Burada salamlayıram, Peymanı da, Elşəni də salamlayıram. Hə, zəng elədim, dedim, Elşəncəm, belə bir fikrim var, dedi, sənin üçün yaşlı işıqdı, yəni bez problem. Hə, indi inşallah elə biləm ki, bu saat yarım, iki saati bizə baxanlar, bu verilişdən mən bunu 99, tam neçə, o 9 ola bilsin müəyyən bir faizi yalan deyərəm, bu verilişdən bugün doymayacaqlar. İnşallah. Rusiya toylarında desən çox olursan, ha? Bu, Rusiya məsələsinə qarışmıyor. Yox, ara sıra sən bir cümlənin içində Rus sözlərini nabarod və yaxud da... Əslində o Rusiyanı yaxşı mənim işarəcən xatırlattım. Buradan bizim Rusiyada yaşayan, Kazakistanda yaşayan, Belarusiyada yaşayan, mən adlarını çəkə bilmərəm. Çünki
Adlarını çeksem gerek bir tane veriliş mükazıca. Mənim için iki saatlik ayırırsa. Herkese salamlar. He, hamısını uzağa dolu. Buradan öpürüm, salamlıyorum hamısı. Ve müzikçiler bir daha sizi salamlıyorum. Eş var olsun. Nişane gel meydana. Özde süngersiz mikrofondan gel. Bilirim öz repertuarına ait ettiğim mahnılarım var. Ama söyledi ne o innen beli o gözlere bakmaram. Öten verilişteki ifa eylemiştin. İzlenme rekordu vurmuştu. Canlı canlı. Firdevs hazırız. Bir güzel ifa. Buyur.
necə aram, necə aram baxırsan deyə. Necə aram, necə aram baxırsan deyə sən mənim ömrümə çox gec gəlirsən. And olsun torpağa, and olsun göyə sən mənim ömrümə çox gec gəlirsən. Gedib də ömrümün çoxu, neyniyim? Dərdimi gözümdən oxu, neyniyim? Məndə nə günah var axı, neyniyim? Sən mənim ömrümə çox gec gəlmisən. Yoxsa göyərçin tək tordaydın sən, tufanda, boranda, qardaydın sən. Söylə, indiyə dək hardaydın sən, sən mənim ömrümə çox gec gəlmisən. Çiçək ilə qaradaşın fərqi var, bahar ilə soyuq qışın fərqi var. Kim deyir ki, yoxdur yaşın fərqi var, sən mənim ömrümə çox gec gəlmisən, sən mənim ömrümə çox gec gəlmisən. Sənsizlik ruhumu canımdan aldı, məcnun libasını çöllərə saldı bana. Sən getdin, əbəd mənimlə qaldı, dərdim vəfalıymış özümdən səni. Belə mi düşmüşəm gözümdən səni bana? Düşüm yalvarım o dizindən səniyə, belə mi düşmüşəm gözündən səni? Ay aman, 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 ay canım. İçin ağlayarsan, məni axtara axtara. İçin için axtararsan, məni axtara axtara. Gizlin gizlin ağlayarsan, məni axtara axtara. Gizlin gizlin axtararsan.
nişanən. Təşəkkürlər bu gözəl ifalara görə, əla, mükəmməl həmişə olduğu kimi və mən istəyirəm dəyərli sponsorlarımız haqqında bu məqamda məlumat verim dəyərli tamaşaçılarımız üçün. Hər dəfə olduğu kimi elə ilk olaraq sponsorumuz DSP-dən söz açacağım ki, DSP məhsulları artıq Binə qəsəbəsindədir. Əziz Binə sakinləri, istədiyiniz elektrik məişət avadanlıqları DSP birindi ilə sizə çox yaxın oldu. Binə qəsəbəsi, Əli İçazada küsəsi köynə Ay Market'in olduğu yerdə ideal mağazası açılıb ki, çox sərfəli qiymətlə, yəni topdan satış qiymətlə sizə lazım olan DSP məhsulları söylədiyim kimi Binə qəsəbəsindədir, ideal mağazasında 070-777-0303 nömrəsi aktivdir, əlaqə saxlaya bilərsiniz. Eləcə də 6 may tarixində Yovşan Klinikasında hansı həkimlər olacaq? Bilirsiniz ki, bizim digər sponsorumuz da Yovşan Klinikasıdır ki, cənublar artıq uzağa getməyə ehtiyac yoxdur. Biləsuvar şəhəri Heydər Əliyev prospekti 333 ünvanında Yovşan Tibb Mərkəzi fəaliyyətə başlayıb ki, söyləyirəm 6 may tarixində. Kardiyolog Saadet Sultanova, ginekolog Sevinç Ağaları, terapev pulmonolog Coşkun Məmmədli, ümumi cərrah Qüdrət Qəhrəmanov, lor həkimi Asadi Yaqub 6 may tarixində pasiyentlərini qəbul edəcək. Eləcə də 13 may tarixində cərrah mama ginekolog Sevinç Məmmədova və 21 may tarixində urolog, nefrolog Pərviz Mürsalov pasiyentləri qəbul edəcək. Yovşan klinikasında 055-558-0809 nömrəsi aktivdir. Əlaqə saxlaya bilərsiniz. Digər sponsorumuz Baltic Caspian LTD. Azərbaycanda evlərin, otel və istirahat mərkəzləri kotejlərinin tikintisini həyata keçirir Baltic Caspian LTD. Taxta evlər fin texnologiyası ilə yumru sibil şamları ilə hazırlanır. Taxta evlər daima oksigenlə nəfəs alır. Yanma ehtimalı sıfıra bərabərdir. Çünki tikinti zamanı taxtalara elə bir maye vurulur ki, qətiyyən taxta evlər yana bilməz. Elektrik və istirik sistemi də quraşdırılır, tam şəkildə sizə təhvil verilir. Qiymət çox münasibdir. Eyni zamanda mən Mikailin adından Baltic Caspian LTD-yə zəng edib sifariş edənlərə mətbəx meybeli hədiyyə olacaq. Yəni, pulsuz mətbəx meybeli 050-055-322-1109 nömrəsi aktivdir. İslam dostuma şəxsən dərin təşəkkürlər. Digər sponsorumuzsa Dr. Levent Bakışkandır. 25 illik təcrübəyə malik olan Levent Bakışkan bütün mədə-bağırsaq əməliyyatlarını həyata keçirir və eyni zamanda Levent doktorun əməliyyatsız arıqlama üsulu da var ki, bu üsul mədə balonu ilə həyata keçirilir. Cəmi 3 ay ərzində 20-25 kilogram arıqlamaq mümkündür, heç bir fəsad olmadan digər orqanlara. Həm İstanbulda, həm də paytaxtımız Bakı şəhərində pasiyentləri qəbul edir. Levent doktor 055-441-46-48 nömrəsi aktivdir, əlaqə saxlaya bilərsiniz. Bəli, təşəkkürlərimiz bu qədər və hazırda qısa reklam fasiləmiz olacaq, amma reklam fasiləsinə ayrılmadan öncə anons edəcəm. Çünki Rəhim ilk dəfədir mənim verişimdədir. Xoş gəlib, səfa gətirir və xüsusi vurğuladı. Allah rəhmət eləsin bizim dəyərli sənətkarımız Balaoğlan Əşərəfovun repertuarına da müraciət eləmək bir bazı ehtiyatlı olmaq lazımdır. Çünki Balaoğlan müəllim bir möhür vurub o mahnılara. Amma reklamlardan dərhal sonra Rəhim, sənin o əllərin əlimə dəymir nə bax, o mahnını hazırlamışsa, mən istəyirəm onunla qayıdış edək. Gözüm var olsun. Eyni zamanda bizim mənim dəyərli sənətkar dostumun da ifasını reklamlardan sonra eşidəcəksiniz ki, artıq mənə söyləyirlər ki, gəli Pərviz Qasımov da burada olacaq, bir-birinə gözəl ifalarla davam edəcəyik. Reklamlar. Geldi geçti, sen gelmez oldun. Değirdin baharda, görüşerik biz. Bahar
geldi geçti. Sen gelmez oldun. Taşlara mı değdi, sığındı ehdimiz. Aylar iler geçti, sen gelmez oldun. Sen gelmez oldun, sen gelmez oldun, sen gelmez oldun. Taşlara mı değdi, sığındı ehdimiz. Aylar iler geçti, sen gelmez oldun. Sen gelmez oldun, sen gelmez oldun, sen gelmez oldun. Yarım gözleyirem ben, gözleyirem ben, sen gelmez oldun. Hoş gelmişsin Perviz, benim değerli sənətkar dostum. Səfa gətirmişsin. Teşekkür ederim, Allah razı olsun. Sizin verişinizde her defa vurguluyorum. Yine de vurgulamaqdan yorulmuram ki, çok memnunluq hissi duyuram ki, her zaman sənətkara, sənətçiyə, Azərbaycan musiqi folkloruna her zaman diqqət ayırırsınız, yer verirsiniz ve güzel, değerli musiqçilerle birlikte ve bugünkü güzel müğənnilərimiz, sənətkar qonağımızla birlikte. Cənabımızın həqiqətən fəxridir. Yani bu her zaman maşallah deyirdim ki toy bazası kardeşlikdir burada. Yani ona göre dedim de bu dəqiqə tərpətsən 1 milyon var idi. Yok. Balaca belə tərpət. Cənubda maşallah. Niye belə az dedin?
Maşallah, maşallah. Sağ ol Fərizəm. Nişanədə muğam müsabiqəsində maşallah sənətkardır. İndi həqiqətən də səsi Şamaxlı olmağına baxmayaraq Azərbaycan səsidir. Bəli, eşq olsun. Bəli. Çünki belə deyək, bizim hər bölgəmizdə muğam müsabiqəsində iştirakçılar oldu ki, onlar öz möhürlərini vurdular. Və təbii ki, deyir, görünən dağa bələdçi lazım deyil. Sənin də o gözəl ifaların bizim yeni qulağı... mahnımdır. Yeni lenti almışam. Aranjman Talih Ağayevə, Orxan Mirnatikoğluna aiddir. Gözəl sənətkardır Orxan Qarmon ifaçısı. Skripkada Ramindir, Həsənov Azərbaycanın bir nümayəndəsi. Hər biri virtuoz musiqiçilər. Nağarada Elşad Şəkilidir, Azərbaycanın ritm ustası. Bəli, piyanoda Elman Əzimovdur, Respublikamızın əməkdar artisti. Və bir-birindən fərqli olaraq yadından çıxdan varsa üzrü saysın məni. Hakim Abdullayev klarnet. Və klarnetdə də hakim. Azərbaycan qaymaqlı. Və bildin də niyə belə deyək, mən əslində anons etmişdim. Rəhim qardaşımızın bir mahnı hazırlayıb Baloğlan Əşərəfovun repertuarına. Amma biz dost olduğumuza görə belə yox, yox biz dostluq ona görə mən söyləyirəm ki, ruslar demişəm var edir Ştrafloy. Ayrı səski elədin də. Yox, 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 yox. Sən də mənim dəyəri dostum. Sən baxmayaq ki, ilk dəfə verilişmə gəldi. Amma Tərvizlə bizim belə deyə verilişdən kənardadır. Biz bir-birimizi də izləyirik sosial şəbəkə vasitəsilə də. O ruslar demişəm Ştrafloy var. Gecikdiyinə görə o Ştrafloy elədi, cəriməni elədi. Səndən gözəl bir mahnını dinlədi. Amma sözümüz sözdür. Sözümüz odur ki, bax o bizim qulaq yaddaşımızda sözün əsr mənasında o mahnılar ki, var ki, istər bax Məhəbbət Kazımov repertuarına çox müraciət edirlər, Baroğlan Əşrafovun repertuarına o qədər müraciət edənlər var ki, amma belə deyək də, o mahnıları da hər kəs öz tərzində təqdim etməyə çalışır. Onsuz da o mahnıların möhürü var. Mükəlcəm, bayaq o reklam arası, bilmirəm, yadında qaldı, qalmadı. Mən dedim ki, ilk dəfədir mən rəsmi şəkildə Balola müəllimin yəni bu əsərdir də çünki Azərbaycanın o qaymaq bəstəkarlarından Sevda Məmmədli doğrudan da gözəl bəstəkardır sözləri həmən o mahnı sözləri Zahir Abbasa məxsusdur aranjimandakı bizim qəşən bir balamız var son zamanla qəşən aranjimanlar yəni doğrudan ərsəyə gətirir Peyman Heydarova məxsusdur bu aranjiman bizdə elə Oxuyanlar var ki, hansı ki, oxuduğu mahnıları möhürlüyürlər, doğrudan möhürlüyürlər. Məsəl üçün, Qədir Üstəmin adı çəkmək oraya, Məhəbbət Kazımovdur, bizim Baloğlan Əşrafdır. Allah qəni qəni rəhmət eləsin Məhəmməd Bağırın mahnıları. Düzdür, hamısı biz toylarda oxuyuruq. Amma mən özümlə o qədər ehtiyatla yanaşmışam bu mahnı oxumaqda. İndi hər halda dinləyicilər, tamaşaçılar, mən özüm... Allah qəni qəni rəhmət eləsin Baloğlan müəllim, bizim axsaqqalımız olub, onunla çox yaxın münasibətdə olmuşam, təmasda olmuşam. Yəni, axsaqqalımız olub da. Sizlə də biləm ki, münasibəti ruslar demişkən, Navoz Şimurovni. Yəni, rus sözlərdən biraz etkilədi. Buyur və hazırda... Böyük məmuniyyətdir. Bəli, milyonsu rəhim deyirəm. Rəhimi dinləyəcəyik. Buyursun meydana. Oldu, sağ ol, Allah razı olsun. Buyur. Elə bir qanadı qırılmış
olmuş kuşa. Bu ömür yolunda çok güzel keçir. Tek senin eşkine mehtaç olmuşam. Bu ömür yolunda tek seni sevdim. Tek senin eşkine mehtaç olmuşam. Ellerim eline değmir ne vaxtır. Sanki dünya mene inan dar gelir. Ömrümüz melasız, ömrümüz viran. Allah yaşamakta mene ağır gelir. Ellerim eline değmir ne vaxtır. Sanki dünya mene inan dar gelir. Ömrümüz melasız, ömrümüz viran. Vallahi yaşamakta mene ağır gelir. Söhbeti sen
can yetdi ləbə, ləb-ləb canana yetincə. Can yetdi ləbə, ləb-ləb canana yetincə. Tuti həvəs oldum Şəkəristana yetincə. Xızır istədiyim, bu həyatı tapa bildim. Xızır istədiyim, bu həyatı tapa bildim. Şəhdi ləbi canan məni nalana yetincə. Thank you.
Nişane Bahçova ve Perviz Qasımovdan mükemmel bir ifa canlı canlı Firdevsi kardeşin başta olmak şartıyla ansambl heyetinin her bir üzvüne teşekkürler. Tahir müəllim. Tahir müəllim var olsun. Qarmonda eşq olsun. Mən təşəkkür edim Nişanəmə xanıma ki necə oxu giriş elədi soxmağa. Estağfurullah. Mən sənə təşəkkür edirəm. Balsan bal vallahi. Allah səni qorusun. Eşq olsun. Və vaxtımız var mı dostlar? Mən sponsorlar haqqında az sonra məlumat verərəm. Amma istəyirəm söyləyirlər 8 dəqiqə hələ zamanımız, vaxtımız var. Gəlin bu 8 dəqiqədən də istifadə edək. Rəhimin ifasını eşidək. Rəhim, buyur meydana. Deməli, bir qəşəm mahnım indi gələcək, cavanlıq mahnısı. Ümumiyyətlə, o mahnı şərq dünyasına aid bir mahnıdır. Əfqanlar, nə bilim, kimlər ona müraciət eləməyiblər. Mən də o mahnını, yəni, özümə məxsus qəşəm aranjman eləmişəm. Yəni, Peyman Heydər onu aranjman eləyib. İstəyirəm əvvəldə biraz muğam eləyəm. Əgər imkan olsa, mükəlcə biraz dəstək verəsən də. Ya şeir. Olar, buyur. Çünki Azərbaycan məkanında, indi mən deyim də gəri həqiqəti deyəm, o Həzrət Əli deyir ki, haqqı etiraf eləməsin, deməli özün şəxsiyyət deyilsən. Bu muğamda şeir deməyi, onu deyim ki, bütün aparıcılar bunu mücadilə səndən uğrayıblər. Yəni bu milyon faizdir. Təşəkkürlər, var ol. Hər kəs var olsun. Buyur əzim, buyur. Özə bir muğam parçası ilə daha sonra mahniyə keçid alacaq. Bayram hazır olsun. Buyurun. Süfrenize şirin çaylar süzüldü. Bir gül edin, bir gül edin, bir geceye üzüldün. Saf eşkime ölüm hükmün kesildi. Nişanlanıp özgesine doldun. Yüreğime ateş oldun, o doldun. Ay zalimin kızı, bu dünyada senle mele yad oldun. Bu dünyadan hara gedin besildi. Eşkin gerek deniz kimi coşaydı. Şəlalətə yoca dağlar aşaydı. Vaxt var idi adlarımız qoşaydı. Mikaildən ayrı dolan gəzindi. Yadolladan ayrı dolan gəzindi. Bilmirəm hayandan tapdı ömrümü. Bilmirəm hayandan tapdı ömrümü. Bir dəli at kimi çapdı ömrümü. Dağlara, daşlara çıxdı ömrümü. Qədrimi bilmədi bu adam mənim, ilahi. Al məni bunun əlindən. Kaş mənim ömrümü bu yer üzündə bir özgə adama tuş eyləyəydin. Laf məni adam yox quş eyləyəydin. Laf belə bir qara daş eyləyəydin məni. Bu adama sən necə qıydın ilahi? Al məni bunun əlindən. Al məni, ver məni özgələrə ver. Sınıq aynalara, güzgülərə ver. Bölünün yüz tükə, min tükə oğlum. Bağdan üzümə baxa bilməsin. Məni aynaların qırıqlarından toplaya bilməsin. Yığa bilməsin ilahi. İlahi, al məni bunun əlindən. Sevgim dilə düşüb alıb saçmamış. Sinəmi beləcə oda yaxdılar. Mən sənə hələ bir könül açmamış. Sənin barmağıma üzük taxdılar.
Kanatsız bir kuşam, kanatsız bir kuşam uçam bilmirem. Solup eşkimizin ömür çiçeği, daha küçenizden kese bilmirem. Ezir ayağımı daşı keseyim. Ay vefasız. İndi, indi aramızda uzak, çok uzak. Hesreti hicranlı bir yol var demek. Daha senin küçen ayrı olacak. Ben de ayrı küçen aktaram gerekir. Güzel bir ifa seslendi, cavanlığım eşk olsun. Ve tabii ki ben hazırda istedim, kısa reklam fasiləsi olacak. Reklamlardan dərhal sonra sponsorlarımız hakkında tabii ki məlumat vereceğiz. Daha sonra birbirinden güzel ifalarla yine qayıdırıq. Reklamlardan sonra reklamlar. Müzik.
gezdirip her an. Eşkimiz görmesin söyledim hicran. Ala gözlüm benim, dözen dilberim sensen. Senin eşkinden ay kız, ağladım güldüm. Bilmez gülü bahar sensiz, yüreğim o tutup yanar sensiz. Kasımov'dan yine güzel ifa seslendi, güzel bir mahnı hemşe olduğu kimi ve değerli sponsorlarımız hakkında ben məlumat vereceğim bu məqamda.
DSP haqqında öncə danışırıq ki, elektrik məişət avadanlığı içərisində DSP bir dünya brendidir və bugün Sədərə Ticaret Mərkəzi Şirniyyat Bazarı Sıra 19-un girişi mağaza 162-163 ünvanında DSP-dən təqdim olunan elektrik məişət avadanlıqlarının hər birini keyfiyyətlə, təbii ki, zəmanətlə əldə edə bilərsiniz. DSP mağazasında həm topdan, həm də pərakəndə satış var. DSP.Azərbaycan Instagram səhifəsi də var ki, həmin Instagram səhifəsinə daxil olub onlayn sifarişlərinizi də verə bilərsiniz. Mən Mikailin adından DSP mağazasına yaxınlaşanlara xüsusi endirimlər olacaq. 070-777-0303 nömrəsi aktivdir. Əlaqə saxlaya bilərsiniz. Digər təşəkkürüm, digər sponsorumuz Yovşan Klinikasıdır. Əziz cənublar, bilirsiniz ki, artıq uzağa getməyə ehtiyac yoxdur. Biləsuvar şəhəri Heydər Əliyev prospekti 333 ünvanında Yovşan Klinikası fəaliyyətə başlayıb. Yeni tibbi, belə deyək, müasir avadanlıqlarla, eyni zamanda peşəkar həkimlərlə 6 may tarixində hansı həkimlər pasiyentləri qəbul edəcək? Həkim nefroloq Vüqar Yaşaroğlu, nefroloq İlahə Əzizova, eyni zamanda ürək damar cərrahı Səid Əhmədov və lor üzrə Asadi Yaqub sizləri qəbul edəcək. 10 may tarixində isə ümumi cərrah Qüdrət Qəhrəmanov, 13 may tarixində revmatoloq Vüsali Atakişiyeva və digər həkimlər də var ki, və hər gün laboratoriyada peşəkar Aytan xanım Mustafayeva pasiyentləri qəbul edir. Onu da vurğulayım ki, buradan bütün peşəkar həkimlərimizi Yovşan klinikasında çalışanları nəzərdə tuturam, salam deyirəm. Və hər gün saat 9:00-dan 16:00-a qədər Azərbaycanda kifayət qədər tanınmış terapevt Xoşbəxt xanım Ağayeva pasiyentləri qəbul edəcək. 055-558-0809 nömrəsi aktivdir, əlaqə saxlaya bilərsiniz. Digər sponsorumuz Baltic Caspian LTD adı çəkiləndə bilirlər ki, hər kəs taxta evlərdən söhbət gedir ki, Azərbaycanda Baltic Caspian LTD taxta evlərin, otel və istirahat mərkəzi kotejlərinin tikintisi ilə məşğuldur. Həyət evlərində də, bağ evlərində də o ruslar demiş domiklər olur ki, bisetkalar, onları da hazırlayırlar mükəmməl şəkildə. Çünki taxta evlər fin texnologiyası ilə yumru sibil şamları ilə tikilir. Yanma ehtimalı sıfıra bərabərdir taxta evlərin. Çünki elə bir maye qarışdırılır ki, taxtalara vurulur tikindi zamanı. Yanma ehtimalı sıfıra bərabərdir. Və mətbəx mebili hədiyyə olacaq kimlərə? Mən Mikailin adından Baltic Caspian LTD-yə sifariş edənlərə 050-055-322-1109 nömrəsi aktivdir, əlaqə saxlaya bilərsiniz. Digər təşəkkürüm, digər sponsorumuz Dr. Levent Bakışkan. 25 illik təcrübəyə malik olan Levent doktor bütün mədə bağırsaq əməliyyatlarını həyata keçirir. Amma Levent doktorun əməliyyatsız arıqlama üslubu da var ki, cəmi 3 aya 25 kilogram arıqlamaq mümkündür. Həm İstanbulda, həm Bakıda fəaliyyət göstərir Levent doktor. 055-441-46-48 nömrəsi aktivdir, əlaqə saxlaya bilərsiniz. Digər təşəkkürüm bizim təşkilatlı dəstəyə görə Mahir Meyvə Salonundadır. Sabirabad rayonu Heydər Əliyev prospekti bir ünvanında yerləşən Mahir Meyvə Salonundan bir-birindən gözəl meyvə dəstlərini həm münasib kredit şərtləri ilə, həm də nağd qiymətə əldə edə bilərsiniz. 050-634-88-09 nömrəsi aktivdir, əlaqə saxlayır. Hacı Mahir dostuma təşəkkürlər. Bəli, təşəkkürlərimiz bu qədər. Vaxtımızı söyləyəcək. Varsa vaxtımız, növbəti bir ifanı dinləyək. Var vaxtımız. Olsun reklamlar, olsun. Olsun reklamlar. Hazırda qısa reklam fasiləmiz olacaq. Reklamlardan dərhal sonra Xarı Bülbül İnstrumental Ansamblının gözəl bir müşahidəti ilə qayıdacağıq. Daha sonra yenə davam edirik. Reklamlar.
Şükürler Harbi Bülbül İnstrümantel Ansambulu var olsun. Sübhan, eşk olsun. Parmağlarına qüvvət, var olun hər biriniz. Və təbii ki, mən bu məqamda dəyərli tamaşaçılarımızla vaxtımız var. Var. Və buyur Rəhim, səndən gözəl bir ifa dinləyək. Mikail Can, məqamı istəyirəm, qeyd eləyəm. Fürsətdən istifadə eləyəm. Bilirsiniz ki, bizim Laçın Xankəndi yolunda bizim son postumuz quruldu. Bütün Azərbaycanımızın bütün sərhədləri müəyyənləşdi. Bu da bizim şəhidlərin qanı canı bahasına başa gəlib. Allah qazilərimizə də can sağlığı versin. Bu bizim gərək qan yaddaşımıza həkk olunsun. Unutmaq olmaz. Bütün şəhidlərimizin qarşısında baş əyirik. Can, eşitirəm. Buyur, buyur. İfanı dinləyək. Buyur, buyur. Bilməm nədən böylə doğmasam mənə bir belə qohumun yadın içində ək sənin adını yazmışam gülüm qəlbimə min gözəl adın içində eşkin leyliyəm bir bülbül oldum sənə ləğvay oldum qızıl gül oldum ay vəfasız sən saatın oda yanıb kül oldum mən səni qoymazdım odun içində səni qoymazdım odun çəkmə dalı yarım milanə dildarım milanə
Teşekkürler, teşekkürler ve tabii ki bu məqamda ben sağolaşıram değerli tamaşaçılar. İnşallah bazar ertesi yine görüşecek. Qonaqlarımıza dərin teşekkürler. Canlı ifalarla 2 dakika zamanımız kalıp bu 2 dakikanı canlı ifalarla yekunlaşdıraq. Perviz teşekkürler değerli dostum Nişane ve Rahim. Buyurun, buyurun meydana. Buyurun. 2 dakika vaxtınız var. Saz getirin dastan yazın hüsnüne, bahar güllerime taze kendimi. Güller anaları meyve bağları, güller anaları meyve bağları. Her şeyden azizdi bize kendim, her şeyden azizdi bize kendim. Kendimiz. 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 Kendimiz
STP Elektroniksin, Bilesuvar'da yerleşen Yovşan Klinikasının, Baltik Kaspiyan Ltd'nin təqdim etdiyi taxta evlərin. Arıqlamaq üzrə uzman cərrah Levent Bakışkanın sponsorluğuyla Axşamdan Axşama bitti.